Hər kəsə salam. Bu gün mən sizlerle özümün, ailəmin, hər kəsin çox sevdiyi köklü pirok hazırlayacağam. Ümidvaram ki, siz də bəyənəcəksiniz. Evdə bir neçə pirok hazırlasam da, hər dəfə israrla bu piroqdan istəyirlər. Onun üçün sizinlə də paylaşmaq istədim. 5 ədəd yumurtanı qırıram, üzərinə 2 stəkan su, istəkanı, yəni 200 millilik stəkanla şəkər tozu əlavə edirəm və mikserlə bucür çalıram. üzərinə bir armudu stəkan, duru yağ əlavə edirəm. və 2 stəkan da un əlavə edirəm. Qeyd edim ki, stəkan ölçüm 200 ml-dir. Bir paket qabartma tozu əlavə edirəm. Bir ədəd kökü yaxşı-yaxşı yuyub, üzərindən qabığını təmizlədikdən sonra süzgəcin iri gözdən keçirib onu da əlavə edirəm piroqumuza. qabımızı e, bucur, duru yağla yağlayırıq, hər tərəfini yağlayırıq ki, çıxması asan olsun. Mənim qabım içliyə e, tam uyğun olmadı, çünki içlik çox oldu, qabım isə biraz kiçikdir. Onun üçün a, hamısını əlavə etməyəcəm. Yarısından çoxunu demək olar ki, əlavə edirəm. 2-3 dəfə yerə vuraraq 180 dərəcəli sobada bişməyə qoyuram. Və sonra bucür mənim kiçik keks qablarım var. Onları da yağlayıram. Artıq qalan içliyi əlavə edirəm bu keks qablarına. Artıq sobada olan köklü piroqum bişmək üzrədir. 1-2 dəqiqədə saxlayıb sonra götürdüm. Budur, möhtəşəm, həm hündür. Hündürlüyünü görürsünüz özünüzdə. Həm hündür, dadlı, içərisi də möhtəşəmdir. İçərisini isə ə, çöp vasitəsi ilə yoxlaya bilərsiniz. Yup yumuşaq, dadlı, ləzzətli. Qalan kekslərim isə bu formada oldu. Bunlar da çox gözəl oldu. Ümidvaram, siz də bəyənəcəksiniz. Hazırlayın, yeyin, nuş olsun kanalıma isə abunə olmağı, like etməyi, dostlarınızla paylaşmağı unutmayın. Sağ olun.